The morning light is turning blue, the feeling is bizarre. The night is almost over, I still don't know where you are. The shadows slowly keep me feeling like a movie star. Herkese salam. Bugün sizlere İstanbul'u gezdirmek istiyorum. Hal-hazırda Sultanahmet'teyim ve size bir buraların hamısını gezdirmek ve bir günümü sizinle geçirmek istiyorum. O zaman gittik. Videomuzun konağı benim güzel anamdır. Onunla birlikte bugün İstanbul'u sizlere gezdireceğim. Buralar hamısı Sultanahmet meydanı sayılır, hal-hazırda olduğumuz yer. Hal-hazırda arkamda gördüğünüz Ayasofya Camisi'dir. Bugün Ayasofya Camisi'ne girmeyeceğim çünkü Ayasofya Camisi'ne artık bir neçə dəfə girmişəm, görmüşəm. Bugün sizlere başka yerleri gezdireceğim. Burada gördüğünüz kimi tramvaylardır. Gördüğünüz kimi Sultanahmet Camisi'dir. Herkes insanlar əzəmətli Sultanahmet Camisi ilə şəkil çəkdirir. Bizim əslində bugünkü planımız Topkapı Sarayına getməkdir. Tamamen bugünkü məqsədimiz budur. Amma indi gedirik Topkapıya, amma girə bilməyə bilərik. Çünki burada turistlərə Topkapıya giriş çox bahadır. Deyəsən 150 manat falandır. Yenə buralara bir yerlərə mən yazaram neçədir. Amma bizdə təbii ki TC kimlik var. TC kimliklə yabancı olmağımıza rəğmən girə bilsək çox yaxşı olar. Həm də mən Muhteşem Yüzyıl izləmiş və Muhteşem Yüzyıl fanatı olaraq ora çox girmək istəyirəm. İnşallah görəcəyik. Hal-hazırda arkamda gördüğünüz bu çeşme ve bu bina Hürrem Sultan Hamamıdır. Burada da yazıları görebilirsiniz. Bu şekilde Hürrem Sultan Hamamı. Tam Ayasofya Camisi'nin karşısındadır. Aynı zamanda Sultan Ahmet'le yine karşı karşıyadır. Burada anam salep aldı. Türklerin içeceği salep. Sahalep. Topkapı Sarayına əfsuslar olsun ki girə bilmədik. Çünki həqiqətən çox bahadır. 150 manatdır nədir? 2750 TL. 2750 TL'dir Topkapı Sarayı. Ya həqiqətən çox bahadır. 2 nəfər biz ora o bütçəyə girə bilmirik. Mən niyə görə öyrənci olduğum müddətdə ora girməmişəm? Çox maraqlıdır da mən. Öğrenci olsaydım həqiqətən 100 TL'yə, yəni 100 TL nə eləyir? 4-5 manata girə bilərmişəm. Çox məyus oldum. Amma bir dəfə mütləqdir ki, bir müəyyən bir bütçə ayırıb bu Topkapı Sarayını gəlib görməliyəm həqiqətən. İndi hal-hazırda Yerebatan Sarnıcı'na gəlmişik. Burada da yazılıb. Yerebatan Sarnıcı da buradadır. Gördüğünüz kimi bu Ayasofya'dır. Hemen yanında da Yerebatan Sarnıcı var. Değerli dostlar, hal-hazırda Değerli dostlar, hal-hazırda Yerebatan Sarnıcı'ndayıq. İndi sizə bu möhtəşəmliyi daha yaxından aşağı düşüb çəkəcəm. Çok kötü oldu. 90 lira ödeyemeyek. 450 mi? Burada gördüğünüz kimi herkes dilek tutup ve qəpiklər atıb, yəni kuruşlar. Anam da dilek tutup qəpiyin atır. Aferin. Həqiqətən buranı mən 3-cü səfərdə artıq bura girirəm. 3 dəfəyə ehtiyac yoxdur, amma mütləq İstanbul'a gəlmişsinizsə bir dəfə belə olsa buranı mütləq görməlisiniz. Həqiqətən inanılmaz, çox gözəldir həqiqətən. Mütləq görülməli bir möhtəşəm bir yerdir. Şu anda kızımla Yerebatan Sarnıcı'na gəlmişik. Bu arada bu sütunların hamısının bir tarixi var. Nə mənada tarixi var? Bu sütunlar hamısı fərqli dizaynlardadır və qatmanlar halındadır. Nəyə görə? Çünki Avropada, Yunanistan'da mıydı, Roma'da mıydı? Orada belə tarixi binalar hamısı dağıdılmışdı. Savaşa görə deyəsən dağıdılmışdı və oradan artıq qalan daşları bura gətirərək burada sütunlara qoyublar. Ona görə də belə yarım çıxdı. Birazdan sizə Meduza başlıqlı olan sütunları da göstərəcəm. Oradan da sizə məlumat verərəm. Dostlar, bu da gözyaşı sütunudur. Amma əslində Yunan mitolojisində bir tanrının asasıdır əslində, sopasıdır.
Artıq Yerəbatan sarnıcından çıxış eləyirik. Biraz özümü pis hiss elədim. Bilirsiniz ki, bura yerin altındadır. Çox nəmişlikdir və su bura bilirsiniz ki, su deposudur. Ona görə artıq həqiqətən nəfəsim çatmır. Elə bilirəm ki, zəhərli qazlarla nəfəs alıram. Elə bir hiss var içimdə. Ona görə artıq çıxırıq. Zaten dediyim kimi bura 3-cü səfərdə girdim. Yəni ki, bundan sonra bir də girməyi düşünmürəm artıq bura. Yəni bu qədər. Gedək görək buradan sonra ki duraqlarımız, dayanacaqlarımız hara olacaq. Hazırda gördüyünüz kimi Gülhane Parkının önündəyəm. Qarşımda isə Ayasofya var. Yəni burada belə çox məşhur olan səmtlər bir-birinə çox yaxındır. Səmt deyəndə yəni muzeylər, məscidlər. Arxamda da gördüyünüz kimi tramvayın arxasında Gülhane Parkı var. Deyilənə görə Gülhane Parkında lalələr var imiş. İndi gedirik onlara baxmağa. Əgər yoxdursa Gülhane Parkından çıxacağıq, ora girməyəcəyik. Çünki mən parkları çox sevmirəm. Pendirli simit aldıq buradan Gülhane Parkının önündən. Dostlar, lalələr həqiqətən də çıxıbmış. Rəng-bərəng, çeşit lalələr var. Simitim də əlimdə. Gedək sizə digər lalələri də göstərim. Çek kızım, çektik. Güzel oldu, hepsi çek. Bəli, biz artıq Gülhane Parkından çıxdıq və Eminönünə tərəf gedirik. Eminönü də sahildir, yəni Eminönü deyəndə sahili nəzərdə tuturam, boğazı. Bu arada Funkuliyora mindik və gəldik Taksim meydanına. Bu bizim Funkuliyorumuzdur. İstanbuldakı Funkuliyorlar yer altından gedir. Məncə ona görə Bakı daha yaxşıdır. Açıq havada gedir və çox qəşəng mənzərədə gedir. Hər nəysə Funkuliyora mindik, qalxdıq yuxarı Taksim meydanına. Biraz da Taksimə gəzəcəyik. Ondan sonra da Galata Kulesinə çıxmağı düşünürük əgər yorulmasaq. İndi də gəlmişik Starbucks'a. Bir dənə Starbucks'tan kofe içəcəm. Arxamda gördüyünüz Starbucks'dır. Və burada yanında İstanbul'un Taksim'in məşhur İllüzya Müzeyi var. Arxamda gördüyünüz. Və Starbucks'tan kofemi aldım. İndi isə biraz dincəlirik və Taksim'i gəzməyə gedəcəyik. Taksim meydanıdır və doluluğu görürsünüz. Meydan deyil, daha doğrusu Taksim caddəsidir. Taksimdə bir neçə dənə kilsə var ki, Taksimə gələn hər kəsin görməli olduğu kilsələrdir bunlar. Birazdan elə birisinə girəcəm ki, həqiqətən o möhtəşəmliyi ilə göz oxşuyur. Taksimin məşhur ihtişamlı o kilsəsi və bunun içərisinə inşallah indi girib sizə göstərəcəm. İnana bilməyəcəksiniz içərisinə. Həqiqətən inanılmazdır, çox gözəldir. Bunlar nə qədər belə? Və artıq hal-hazırda Taksimdə gəzdik, tozduq. Zaten görmüşük, buraları neçə dəfələrlə gəzmişik. İndi düşürük Galata Kulesinə. İnşallah alınsa Galata Kulesinə çıxmağı istəyirik. Baxacağıq. Galata Kulesinə gəldik. Bu məşhur Galata Kulesindən hər kəsin artıq şəkli olan o caddə. Çəkməyi unutduğum üçün belə kadrlar qoydum. Belə bir teras restoranda oturmuş şirniyyat yemişdik. Az öncə çəkməyi unuttum, amma Galata Kulesinə çox hündür bir məsafədə belə bir restoranda oturmuşduq terasda. Orada San Sebastian cheesecake yedik anamla və çay içdik və indi düşürük artıq evə doğru yavaş-yavaş gedirik. Amma evə doğru gedərkən də təbii ki gözəl yerlərdən keçəcəyik. Və hal-hazırda Galata körpüsündəyik. Arkada da görürsünüz Galata Kulesi oradadır. Az öncə oradaydıq. Arxamda da balıq tutanlar. Bu şəkildə. Hal-hazırda Galata körpüsüdür. Burada Boğaz körpüsünü görə bilərsiniz. Wow! Videoya denk gəlməsi şaka mı? Bu arada körpü dəhşət sallanır. Bu keçdiyi üçün bayağı sallanır körpü. Burada da balıqçılardan 1 kilo balıq alıb artıq evə doğru yola düşürük. Artıq evdəyik.
Həqiqətən çox yorucu bir gün idi. Sizə bəzi tövsiyələrim olacaq. Biz bugün getdiyimiz hər yerə onsuz da getmişdik. Qalata Kulesinə də, Yerbatan Sarnıcına artıq 3-cü səfərdə getdim. Ayasofya, Sultanahmet, yəni Eminönü, oralara artıq dəfələrlə getdiyimiz üçün tez-tez keçdik. Yəni normalda ilk dəfə İstanbula gələn birisinin bu saydığım yerlərin, bugün biz gəzdiyimiz yerlərin hamısını bir gündə gəzməsi mümkün deyil. Mümkün qətiyyən deyil. Biz hamısını tez-tez baxdıq, çünki zaten bildiyimiz şeylərdir, gördüyümüz şeylərdir. Ona görə də yəni sizin belə eləməyinizi tövsiyə etmirəm. Bu qədər. Bugün bir dənə çox məyus olduğum şey o oldu ki, Topkapı Sarayına girə bilmədik. Sırf Topkapı Sarayı üçün ayrıca bir hazırlıqlı olub gəlməliyik artıq ikinci səfər. Galata Kulesinə getdik, amma ora Galata Kulesinin içinə girmədik. Zaten ora girib görmüşük. Onun yerinə onun yanında bir teras restoran var idi. Orada girdik, çay içdik, şinyat içdik. Oranı çəkməyi unutmuşam. Amma yenə də nə çəkmişəmsə qoyaram yenə videoya. Qoymuşamdır artıq. Həqiqətən çox yoruldum. Artıq dincəlmək istəyirəm. Bugünlük də bu qədər. Kanalıma abunə olmağı və videomu əgər bəyəndinizsə bəyənməyi və şərh bölməsində düşüncələrinizi, suallarınızı yazmağı unutmayın. Qeyd edim ki, kanalımda bir çox Türkiyə ilə bağlı videolar var. Onları da gedib izləməyinizi tövsiyə edirəm. Bugünlük də bu qədər. Hələlik.